Kəbəyə də getməsə, Tibetə də getməsə, Bakının mərkəzində oturub o huzurunu tapa bilər. Bəli. Niyə tapmır? Niyə? Baxın, mən sizə konfet gətirmişəm. Göstərmək üçün. Bu konfeti təsadüfən mənə kimsə hədiyyə gətirmişdi. Baxın, burada görürsüz, burada qara çoxdur, ağ azdır, düzdürmü? Düzdür. Burada ağ çoxdur, qara azdır. Kəbənin üzərində 7 təvaba siz fırlandıqca sizdən pilisos kimi bədəndən nə istəyirsiniz çıxır. Yaxşı da pis də. Hər şey. Amma ruh necə var, elə də qalır. Ruhun içində, yəni deyir ki, sən kimi aldada bilərsən? Sən bəndəni aldada bilərsən, Allahı aldatmaq mümkünsüzdür. Və ruhun içində qara çoxdursa, ağ azdır, o oradan gəlib lap mındar adam olur. Ona görə ki, maqnetik kimi ancaq pis şeylər başlayır özünə çəkməyə. O maqnetik yerə gedib. Amma ruhun içində ağ çoxdursa, o insan gəlib paklanır. Həqiqətən də huzur tapa bilir və qabağına çıxdığı ata problemi, ana problemi, məişiyyət problemi rahat həll eləyə bilir ki, Allahın işidir. Baxın. Biz hamımız gəlmişik bu yer kürəsinə, hər birimiz əzab çəkirik, hər birimiz. Hər birimiz otursaq, dərdləşmək üçün bir tema hər birimizdə tapılacaq. Bir imam var idi. Bu olmuş hadisədir. Çox tanınmış imam idi. Amma o vaxt Aytən xanım yox idi, bu texnikalar yox idi, onun nə üzünü tanıyan yox idi, nə YouTube yox idi, nə şəkil çəkən yox idi. Onun adı dildən dilə keçirdi. İmam Əhməd deyirdilər ona. Onun qəbuluna, indi psixoloqlar var, cəmaət psixoloqa qaçır. Amma tanınmış imamlar var idi və deyir, bircə gedib onun qəbuluna düşəydim, mən bu sualıma da cavab tapardım. Bir dəfə bu imamın yanına gəlir, biri ki, ruzum yoxdur. Deyir, get, əstağfurullah denən, bağışla məni. Bir gəlib deyirdi ki, bəs neçə vaxtı evliyik, evladım yoxdur. Dönüb deyirdi, get, əstağfurullah denən, Allahdan üzr istə.